Yanvar ayının 18-də Bakıda və Abşeron yarımadasında havanın dəyişən buludlu olacağı, arabir tutulacağı, gecə saatlarında yağış yağacağı və şimşək çağacağı bildirilir. Səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 4-7, gündüz 8-10 dərəcə isti olacaq. Azərbaycanın dağlıq rayonlarında qar yağacağı və şimşək çağacağı bildirilir. Qərb küləyi arabir güclənəcək. Temperatur gecə 0-4, gündüz 8-12 dərəcə isti təşkil edəcək. Dağlarda gecə 0-4 dərəcə şaxtadan 1 dərəcəyə qədər isti, gündüz isə 3-6 dərəcə isti olacaq.